vədə gəlib çatdı bizim bu işıqfora məhəl qoymayan piyadalar haqda sujetimizə. Belə piyadalar var təəssüf ki və biz onları danışdırmağa cəhd elədik. Bir qadının cavabı çox gülməlidir. Belə demə. Anidən dilindən çıxır belə. Baxanda yəni gülmüşəm o hissəyə. Baxaq və ekspertlər də bu barədə fikirlərini bizimlə bölüşüblər. Cərimələr artırıla bilərmi belə piyadalara qarşı? İşıqforlar yollarda piyadaların və sürücülərin düzgün bir şəkildə növbəli, təhlükəsiz hərəkətini tənzimləmək üçün quraşdırılan bir vasitədir. Lakin çox təəssüf ki, işıqfora ümumiyyətlə baxmayan və ya düzgün istifadə etməyən piyadalar hələ də var. Bu da təbii ki, yollarda həm təhlükə mənbəyinə çevrilir, həm də tıxacın yaranmasına əsas səbəblərdən biri olur. Siz işıqforu gözləmədiniz. Bilmək olar səbəbini? Gözləmədim. Az kör şeyəm mən sənim. Bilmək olar işıqforu niyə gözləmədiniz? Bilmək olar işıqforu niyə gözləmədiniz? İşıqforu gözlədim də. Birinci keçəndə gözləmədiniz. Bakı Şəhər Dövlət Yol Polisinin bölmə rəisi Toğrul Nəsirli piyadaların yol hərəkəti qaydalarını pozması səbəbindən qəzaların çox baş verdiyini deyir. Bəzən də müşahidə edirik ki, bəzi piyadalar svetoforun qadağan edici işarəsi verilərkən, yəni piyada üçün yenə də hərəkətlərini davam etdirərək həm özlərinin, həm də sürücülərinin həyatlarını təhlükə atırlar. Məlumat üçün bildirək ki, piyada barəsində Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 338-ci maddəsinə əsasən işıqfordan düzgün istifadə etməyən piyadalar üçün 20 manat cərimə nəzərdə tutulur. O cərimədə ərazidə xidmət edən dövlət yol polisi əməkdaşı tərəfindən bilavasitə həmin piyadanın dayandırılaraq rəsmiləşdirmə qaydasında tətbiq oluna bilər. Polis yoxdursa heç nə. Bu dəqiqə hansısa kamera vasitəsilə piyadanın eyniləşdirilməsi və onun barəsində elektron qaydada, yəni təmassız cərimə tətbiq olunması nəzərdə tutulmur. Bir növdə ki, bizim əsas məqsədimiz onları inzibati mərkəzə cəlb etmək deyil. Yəni, ən azından piyada öz mərkəzini dərk etməlidir ki, yəni mənzil başına rahat və təhlükə çata bilir. Ekspertlərin fikrincə isə vaxtaşırı cərimələr intizamı yaranması üçün əsas həll yollarındandır. Düzdür, total olaraq qayda pozanların hamısının məsuliyyəti cəlb eləmək mümkündür, praktik olaraq mümkündür. Amma insanlar bilməlidirlər ki, İstənilən yerdə bu ola bilər. Sumqayıt şəhərinin filan küçəsində, Gəncədə də bunu eləyə bilər. Bakı şəhərinin istənilən küçəsində eləyə bilər. Və hərdən eləmək lazımdır bunu. Əlbəttə ki, cərimə tək həll yolu deyil. İntizamlılıq məsələsini qaldırmaq üçün dünya görüşünü dəyişmək lazım. Yanaşmaları dəyişmək lazım. Yol hərəkəti qaydaları ictimai təhlükəsizlik qaydalarıdır. Bax, bu hələ formalaşmayıb. Təbliğat təşviqat yetməlidir. İntizamlı olmaq həyatımız üçün önəmli olmaqla yanaşı, sürücüləri də qəflidən işə salmamaq deməkdir. Piyada olaraq məsuliyyətimizi dərk etməli, bir neçə saniyə səbr etməyi öyrənməli, qəzaların sayını azaltmalıyıq. Ekspertin də qeyd etdiyi kimi, polis əməkdaşları əgər oradadırlarsa, yerindəcə saxlayıb ya xəbərdarlıq edirlər, ya cərimə edirlər. Və bütün ölkə ərazisində, total olaraq, bütöv ölkə ərazisində piyadalar, yəni yolu düzgün keçməyən piyadaları nəzarət etmək qeyri-mümkündür. Durub onlar üçün ayrıca kamera quraşdırmaq da qeyri-mümkündür. Bu, insanların düşüncəsi dəyişməlidir, fikirləşməlidir ki... Yəni, xala bu... kimi olanlar da var, deyil, köram, kör... Yo, indi xanım, yəqin ki, bizim müxbiri yola vermək üçün belə cavab verdi, deyil, kör şeyəm, deyil, mən qırmızı ışıq görürəm, deyil. Amma təbii ki, o gözləri çox yaxşı görür, Allah gözlərinə qüvvət versin, inanmıram ki, o görməsin, sadəcə fikir vermədi. Diqqətsiz yanaşırlar, bir çox piyadalar problem ondadır, yəni diqqətsiz yanaşırlar. Bu diqqətsizlik də Allah eləməsin, təəssüf ki, Allah eləyir bəzən və belə problemlərə gətirib çıxarır.